Ötən öncə Qəlbətdə məktəb direktorunun 9-cu sinif şagirini döyməsi ilə bağlı mediada və sosial şəbəkədə video yayılmışdı. Cəllabat rayon təhsil şöbəsindən verilən məlumata görə, həmin məktəbin direktor əvəzi Mübariz Cəfərov araşdırma aparlan müddətdə vəzifəsindən kənarlaşdırılacaq. Qurumdan verilən məlumata görə, yoxlamanın nəticəsindən asılı olmayaraq müvafiq qərar qəbul olunacaq və ictimaiyyətə məlumat veriləcək.